elm ədəbiyyatda deyirlər ki, ilk dəfə e, göy türklər ortalığa çıxanda türk sözü də orada ortalığa çıxıb. Çünki Orxun Yensey yazılarında orada türklərdən söhbət gedir və onlar özlərini göy türk adlandırırlar və türkün tarixi oradan başlayırdı. Yəni 1500 il bundan qabaq Amma mənim danışdığım bu türk tarixi 4 min il bundan qabaqdır. Yəni Orxun-Yeniseydən də biz iki ordan 5 da 2500 qədimdir. Yəni Orxun-Yeniseydən 2500 il qədimdir. Və türk sözü hələ burada dövlət adına çevrilmemişten kabak da Türk sözü var idi. Hatta 23. Asır, 24. asırda o subarlar sözünü ki görürsünüz. Ve oradan 17 tayfa birleşip Akkad hükümdarı Naram hücum elemiştiler. O 17 tayfadan birinin adı Türkiye'ydi. Ele de yazılır. Türki. Ve onun başçısı da elçi Nail'iydi. ç səsi olmadığı üçün mihyazılda şü yazdılar el şunail. Elçidə keçən verilişlərimizdə mən dedim qədim türk dilində hökmdar deməydi. Elçidə elçibey deyim. Eltəbər deyəni el, el sözü ilə başlayanlar elbeydir. Bunlar hamısı qədim türk titullaturasında dövlət başçısı deməkdir. Hökmdar başçısı. Yəni hələ 24-cü əsrdə bu, bu ərazidə türk sözü var. Tayfan adı var. Yəni Naramsəyə qarşı vuruşan hətta Naramsəndən qabaq yanılmıramsa Sarqon onun ulu babasına qarşı vuruşan. Naramsən bir az sor oldu. Naramsəni bu Qut Elbəyləri öldürdü. Naramsən də elə belə adam döyüdü, Akkad bir imperiya çevirən dövlət başçılarından. Amma onun ulu babası I. Sargon, o da heçdə o Akkad dövlətini Anadolu'nun ortalarına qədər, indiki Fələstinə qədər uzatmışdı ərazilər. Bəs həmin o qudrətli Sargon dövründə o yuxarıdakı Qırmızı Suvar var, ordan 17 Tayfa bir yaşa buna hücum etmişlər. Onlardan da biri türk adı Türküydü. Tayfanın adı. Yəni boyun adı Türkü idi. Və həmin boyun başçısı da elçi adlanırdı, elçinaylı. İndi fikrin verin. Hələ o elçinaylı, o türki yazıları ki bu turuqdan da bir 5 əsr qabaqdır. Ona hələ qeyrəm qaraq çünki onun haqqında cəmi bir cə abzas məlumat var. Yəni o savaş haqqında geniş məlumat yoxdur. Elə yazılıb ki 17 tayfa birləşdi, Naram şey, belə Sarqon haxım elədilər, amma Sarqon onları məğlub elədi. Və salam. Ona görə o 17 Polarlar harda yerləşirdi konkret? Hansı qalçının qonşusu idi? Hansı quzeydə idi ansı? Batıdadaydı, onları bilmirik. Sadəcə bilirik ki, hamısı quzeydən birləşib hücum eləmişdilər. O türk boyu haqqında ayrı məlumatımız yoxdur. Bir dəndə Subardan danışanda Subar bəliyindən həmin ərazidə bir turxu şəhəri var, olmadım çəkəcək.